Azərbaycan Ukraynaya humanitar tibbi yardım göndərib. Prezident İlham Əliyevin tapşırığı ilə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi tərəfindən Ukraynaya humanitar yardım məqsədi ilə təcili və təxirəsalınmaz hallarda tibbi yardımın göstərilməsi üçün dərman preparatları və tibbi avadanlıqlar göndərilib. Tibbi vasitələrin yükləndiyi təyyarə yola düşüb. Tibbi vasitələrin yardımı ilə bağlı təhvil təslim aktını Ukraynanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Vladislav Kanevski və Təbibin İdarə Heyəti Sədri vəzifəsini icra edən Vüqar Qurbanov imzalayıblar.